Özel bir o şiirlerinden desin. Mənim sənə sədaqətim təmizdir. Sən də mənə etibar itirmə. Mən mi səni, sən mi məni tapıbsan? Çalış barı tapdığını itirmə. Rəfiqələr sirrimizi yayıbdır. Gələn olar, görən olar, ayıbdır. Sən ağlama, göz yaşların ayıbdır. Sinəmə tök o yaşları, itirmə. Əzab çəkmə, ufuldama bir belə. Yaxın əyləş, sığal çəkim otelə. Sevirsənsə, sevdiyinə rəhm elə. Oxşadığım o saçları. İlahi, İlahi bu ne garibə gülüyordu belə. Əlimdən ovcumdan qoxu getmədi. Yatanda ovcumu sıxdım üzümə sübhə qədər gözümü yuxu getmədi. Nə qədər qarşıma düşsəz gülləri, nə üzünə baxaram, nə də ətrinə. Bağbanın xətrinə dəysəm, bağışla. Qorxuram manaq bəllim, o gülün dəyəm xədir. Deyirsən, nə kömək edirsən? Mənə kömək lazımdır, edə bilərsən. Yorğunam dərdlərimi alıb əlimdən, düşüb qarşıma gedə bilərsən. Deyirsən, dərdini çəkərəm sənin. Dərdin əvəzinin dərdini çəkmə. Ala qoy dərdlərimi tərəziyə çək. Sınsa tərəzinin dərdini çək. Həyatda hər şeyin məncə yolu var. Kim deyir ki, öldürməyə asandı məni? Məni öldürməyin bircə yolu var. Desinlər, sevgilin alladır səni. Desinlər, sevgilin alladır səni.